Box, mən şahsan özümə bu il ə, ən azı 15000 manat ziyanlıq deyirəm. Keçən səfər danışıram Maqrar tədarükçülə deyir ki, 15000 manat elə böyük pul deyil, kimlərsa milyonlarla pul itirir. Mən deyirəm, yəni o kimdən ötürsə də bəlkə də böyük puldur, ancaq məndən ötürür böyük puldur. Çünki mənim bağlarım orada yarımçıq qalıb, heç birini becərə bilmirəm. Tovuz rayonu Aşağı Qorçu kənd sakini sahibkar Firuz Məmmədov bildirir ki, Soyuducu anbar kompleksində fermer və sahibkarların 30 tona yaxın məhsulu çürüməyə doğru gedir. 30 ton öz anbarında olmaqla kənd üzrə 350 ton mart ayında satışı planlaşdırılan məhsul koronavirus pandemiyası səbəbiylə bazarlar bağlandığından anbarlarda qalıb. Şikayətçilər aidiyyəti qurumlara müraciət etdiklərini, lakin heç bir tədbir görülmədiyini bildirir. Sahibkarlar qeyd edir ki, məhsuldan gəlir əldə edə bilməsələr bağlarını becərə bilməyəcəklər və məhsul götürmək üçün yenidən 5 il çalışmalı olacaqlar. Bu gördüyünüz soyuducu anbar kompleksi mənim özümündür. 60 tonlu xəladeynimiz var. Burada bir çox sahibkarların, bir çox fermerlərin üzümü var. Ancaq bu üzümün satışını biz mart ayına planlaşdırmışıq. Onu da mart ayına saxlamaqda məqsədimiz növbəti əkinlərimizə E, bağlarımızın becərilməsindən istifadə eləmək idi. E, bu qlobal problem, pandemiya ilə əlaqədar bazarlar bağlandı, satışı nə edə bilmədik. İndi ziyanlıq çəkirik. Hamızda problemdir. Bunun mayası, külüsü 1 manat, 1 manat 20 qəpiyə rəsmidir. Biz satışı eləyə bilmədik. Heç bir mümkün de. Dövlətdən də danışmışıq, İqtisadiyyat Nazirliyi ilə danışmışıq, Kənd Təsərrüfatı Nazirliyi ilə danışmışıq. Nə kompensasiya verilir, nə subsidiya ayrılır. Heç bir kömək olunmur. Mallarımız da qalıb. Cünü gündən də xara olur. Görə bilərsiniz, təmizlənmiş, şortlanmış mallardır, hamısı qalıb. Əsas satışını istəyərdik ki, satışımızı eləyə bilək. Alınmasa da ən azından kompensasiyamızı almalıqdı ki, biz bağlarımızı becərə bilək. Bağın əmələ gəlməyə 5 il çəkir. Yəni bir məhsul vermək üçün, bir üzüm götürmək üçün 5 il ona qulluq eləməli. Bizim elə bil bu il bağlarımızı becərə bilməsək, 5 ilindən sonra məhsul götürə bilməyəcəyik. Bu tökməndə də bu problem, aşağı qəsəndə 350 tondan çox busat hal-hazırda üzüm var, satışı eləyə bilmirik. Bazar dayandırıldı, bu pandemiya ilə əlaqədar dayandırıldı hər yer. Ə, bu koronavirus çıxandan sonra bütün hər yer dayandırıldı, satışı eləyə bilmədik. Busat bizim toz bazarda işləmir. Bakıda ə, ən çox istədiyimiz bizim Bakılandı meyvəli ilə də. Busat orada da gediş-gəliş olmadığına görə satışı çətin. E, axırıncı səfər bir fortmalımız gedib 14 gün ordadılar. Çitənin yarımmalı hələ satış mümkündür. Və burada təxminən 130 tona yaxın hal-hazırda var. 6 nəfərin malıdır, belə deyək. Ümumiyyətlə kəndimizdə 350 tondan çoxdur. Ümumi bəli, aşağı qəsəbəndə 350 tondan çox çəp satış mal var, satışı mümkündür. Məktub göndərmişik, imzalı məktublarımız olub, yəni anonim olmayıbdı. Çantan sərfaət nazirliyi, çiçək və orta biznesin inkişaf agentliyi, iqtisadiyyat nazirliyi, prezident İlham Əliyevə də göndərmişik bətta vergilər idarəsinə də göndərmişik ki, bəlkə kimsə də bir köməkli elə hələ-kəsə yox. Yalnız kənd təsərrüfat nazirliyindən zəng eliblər, bir də aqrar aqrar tədarükdən, bəli, tədarükdən zəng eləmişdilər. Sahibkarlar malları maya dəyərindən aşağı qiymətə satmağa da razıdılar. Əlavə edirlər ki, lisenziya verilsə, üzümü spirt halında da satışa çıxara bilərlər. İdeya kimi təhsil kimi göndərmişik ki, ən azından şərait yaradın, lisenziyamızı verin, spirt çəkə, spirt kimi satışı nə edəyək və ya da ki nə isə bir yol, yol olmalı da bunu tutaq ki indi ə, ölkələrdə var da indi dəstək kimi sosial layihə kimi əhalinə müəyyən qədər nəsə ərzaq mı verilir? Bördün üzün biz verək, biz sahibkar razıyıq. Bunun ə, yenə deyirəm mayası 1 manat, 1 manat o qəpiyə arasıdır. Ancaq problem yoxdur. Bunu bizən belə deyək 60 qəpiyə istəsələr də biz ona razıyıq ki verək. Və mənim şəxsən özümə bu il ə, ən azı 15000 manat xərancılıq deyirəm. Keçən səfər danışırdım aqrar tədarükçülə deyir ki, 15000 manat elə böyük pul deyil, kimlərsə milyonlarla pul itirir. Mən deyirəm, yəni o kimdən ötrüsə də bəlkə də böyük puldur, ancaq məndən ötrür böyük puldur. Çünki mənim bağlarım orada yarımçıq qalıb, heç birini bacara bilmirəm. Bugünkü gündə bizim bu təsərrüfatla bağlı ə, problemlərimiz çox böyükdür. Yəni bugünkü gündə bizim çöldə bağlarımız, əkin sahələrimiz, gündəlik fəhlənin, muzlu fəhlənin pulu Yəni bu texnika ə, pulu, su, hamısı suvarılması, ondan sonra biçərilməsi bütün hamı, yəni buna ümidli olan adamlar. Bugünkü gündə ə, bu soyucanbarın birinin heç olmasa şix pulu ay, ay ərzində ən aşağısı 300 manat, 700 manat arasında dəyişir. Yəni tonajdan asılıdır. İndi elə bir adamlar var ki, məsələn Füruz müəllimin 60 tondur. Adam var, onda məsələn mənim özümdə 150 tonlu xalada deyilik. Yəni 700 manat, 650 manat işıq pulu gəlir. Et keçən ay məsəl üçün işıq pulunu ödə, ödəyə bilməmişəm. Dünən gəliblər ki, yox, işıq kəsilir, filan elif, yəni fəsməkən eləyirik. Yəni böyük bir problemlərlə üzləşmişik. İndi ümumi vəziyyətdir bu. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyətli qurumlara səsənir. Onlar dəymiş ziyanın ödənilməsi üçün kompensasiya verilməsini xahiş edir. Biz də indi, sağ olsun dəvəltimiz bütün ə, ə layihələri layiqincə məlumda yerinə məlumda yetirib. Ə, i̇ndi bizi də nəzərə alsınlar bir kəndçi sahibkarlar kimi, kiçik sahibkarlar kimi müraciət edirik. Deyək ki, siz dövlətə nə iş görürsünüz ki, dövlət də sizə ə, necə qarşılatsın? Yəni torpaq vergidən azaddır. Bizə də bir yardım, dəstək olsun. Yəni bizim əsas məqsədimiz odur ki, ə, bu sadə onsuz da satışı qeyd mümkündü, satış eləyə bilmərik. Sadəcə olaraq dövlət bizə nəsə yardım etməlidir, kompensasiya verməlidir ki, biz də bu vəziyyətdən çıxa bilək. Və bunu həm belə ki, dövlətin əsas sütununu yuran sahibkarlardır, orada da əsas sütun sahibkarlardır. Biz də kiçik sahibkarlar, kəndli fermer adamlarıq. Bizə bu gün kömək olunmasa, kompensasiya verilməsə, səhrəsinə günü bizim ayağımızda dura bilməməyimiz ümumiyyətlə dövlətimizə ziyandır üzümlər göz qavandadır hamsa xarab olmaya gedir yəni bundan e, sonra bunu satışı qeym e, mümkün